Dünyada sürətlə yayılmaqda davam edən koronavirusun delta ştamı ilə bağlı vəziyyət həyəcan vericidir. Belə ki, son sıqada 500 minə yaxın yeni yoluxma faktı qeyd alınıb. Qripə bənzəyən bu ştamın əsas əlamətləri baş boğaz ağrısı, burun axıntısı, bəzən də öskürəkdir. Yayıldığı ölkələrə görə simptom fərqliləri göstərə bilən xəstəlik, məd ağrısı, ürək bulanma, iştahsızlıq kimi fərqli formalarda müşahidə olunur. Digər ştamlarda olduğu kimi bu növündə xüsusi bir qorunma üsulu yoxdur. Tətbiq olunan qaydalar yenə də bugünə qədər mövcud olan bütün karantin rejimi qaydaları, maska taxımı, gigiyenik qaydalara əməl olunması, əllərin daimi tez-tez yuyulması, bundan başqa məsafənin saxlanması, bugün yaşayış obyektlərində olan qaydalara tam əməl olunması əsas qorunma üsullarıdır və ümumi dövlət strategiyası çərçivəsində bugünkü epidemioloji vəziyyəti idarə etməkdən ötürü əsas vəzifə məhz peyvənd proqramının davamlılığını təmin etmək, peyvənd proqramı ilə əhatə dərəcəsini, əhatə dairəsinin faizini artırmaqdır. Bu yolla biz bugün də həmin əldə olunmuş uğurları, yumşalmaları, davamlılığını təmin edə bilərik. Sözü gedən xəstəliyin yeganə fərqli cəhəti ondan ibarətdir ki, yoluxdurma qabiliyyəti daha yüksəkdir. Bu səbəbdən əhaliyə müraciətimiz məhz bugün həmrəy olaraq peyvənd proqramına cəlb olunmaqdır. Ölkəmizdə bugün gündəlik 150 minə qədər gündəlik peyvənd olunma hədəfi qoyulmuş və düşünürük ki, bu rəqəmlərə gəlib çatdığımız halda biz kiçik müddətdə bir neçə aydan sonra gözlədiyimiz və istədiyimiz kollektiv immunitetə çatmaq üçün əhatə dairəsini, əhatə dərəcəsinə təmin etmiş olarıq. Peyvənd olmuş insanlar bu xəstəliyə yoluxduğu halda yüngül keçir, ölüm hadisələri olmur və ümumiyyətlə peyvənd olmuş insanlarda anticisimlər mövcud olduğu halda onların yoluxma ihtimalı azdır. Lakin bu deməkdir ki, onlar yoluxa bilməzlər. Bu səbəbdən həm peyvənd olmuş insanlar, həm anticisimləri, asimptomatik keçirmiş və anticisimləri olan insanlar mütləq qaydada bugün karantin qaydalarına əməl etməlidirlər. Hazırda COVID-19-un delta ştamının dünyanın 96 ölkəsində mövcud olduğunu açıqlayan İmumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus bu virusun peyvənd olunmayanlar arasında daha sürətli şəkildə yayıldığını bildirib. Virusla mübarizə üsullarına gəldikdə isə müxtəlif tezislər irəli sürülsə də xüsusi bir vasitə mövcud deyil. Tayland alimlərinin qənaətinə görə Sinovac və AstraZeneca vaksinlərinin qarışığı delta ştamına qarşı ən effektiv müdafiəni təmin edir. Aparılan tədqiqatlara əsasən növbəti vaksin yaradılana qədər delta ştamından ən effektiv qorunmanı 2 dəfə Sinovac, ardınca da 1 dəfə AstraZeneca peyvəndi ilə inyeksiya təmin edir. Məlumata görə bu qarışıq orqanizmdə ştama qarşı kifayət qədər antitelin yaranmasına səbəb olur.